Deməli, xətti tənlikdə, xətti funksiyanı izah edəyək. Xətti funksiya haqqında nə deyim? Praktik bir üsulla belə deyək də. Ümumiyyətlə, xətti funksiya y bərabərdir. Kx üstəgəlinizin b şəklində verilir ki, bu, bunun formuludur. Məsələn, mən bunu sənə ədədlərlə deyəcəm, ədədlərlə daha asan olar. Məsələn, mən qurmaq istəyirəm y bərabərdir 2x-ın tənliyini. Və b-si yoxdur, bir dənə x-i var, fikir ver. Yəni, b 0 olan halına baxıram, hələ b yoxdur. Məsələn, bir də qurmaq istəyirəm y bərabərdir mənfi 3x funksiyasının qrafikini. Bunu izah eləmişəm, hər ehtimalı yenə deyirəm. Bu koordinat sistemidir, bu y-dir, bu x-dir. Hə? 3x, x-in işarəsi, bu birinci rüb sayılır, bu ikinci rüb sayılır, bu üçüncü rüb sayılır, bu da dördüncü rüb. Deyir ki, qaydada, əgər x-in işarəsi müsbətdirsə, funksiya ancaq bir üçdən keçir, belə. Şö, bu olur y bərabərdir 3x funksiyasının qrafiki. Niyə burdan keçir? Deyir, müsbətdir deyilsin. Bu müsbət olsa, 1-3-dən keçirir funksiya və koordinat başlanğıcından. Mənfi olsa? Mənfi olsa, deyir, 2-4-dən keçirirsən. Bax, buradan. Y bərabər olur, mənfi 3x. Aydın oldu? Bu, bunun sadə formu oldu. İndi biraz ələdə mürəkkəbləşdirir. Deyir ki, Y bərabəri tutaq ki, bayaqları mənfi 3x, indi yazaq, müsbət 3x çıxılsın 2. Bir də belə yazım. Y bərabərdir 3x üstə gəlinsin 2. İndi kənan, x-ların işarələrinə baxaq. X-in işarəsi müsbətdir. Belə keçəcək funksiyam, hə? 2, 4-dən, hardasa 2, 3, 4-dən, başla 2, 4-dənədir. 1, 3, 1, 2, 3-dən falan keçəcək. X-in işarəsi müsbətdir, amma 2 vahid nə? Aşağıdan. 2 vahid aşağıdan deyirsə, Y-ın mənfi hissəsi buradır, hə? Bax, belə. X-da müsbət olduğu üçün buradan olur, Y bərabərdir. 3X çıxılsın 2. Bu 3-ün öyle de bir önəmi yoxdur. O 3-ün də önəmi nədir? Fikir verir. Bax, deyəcəm sənə. X-in qabağındakı həmsal. Məsələn, mən yaza bilərəm y bərabərdir 8x. Y bərabərdir 8 də 1x. Bunların önəmi nədir? 8x deyirsə funksiya x o, y oxuna yaxınlaşır, bax belə. 8 də 1 deyirsə x oxuna yaxınlaşır, belə keçir. Mən inanmıram, bundan bağlı 9-cu sinifə sual düşsün. Aydındır? İndi burada da yəni 3x-ə baxmırsan, əsas x-in işarəsinə baxırsan. Müsbətdir və 2 vahid aşağıdan. X-in işarəsinə də nə sualdır? Müsbət olsa mən burada olacaq, doğrudur. Bu, bəli, 2 vahid yuxarıdan və belə olacaq. Aydın oldu. Məsələn, mənfisini yazaq tutaq ki, y bərabərdir, mənfi 3x-dan yapışmayayım da, y bərabərdir, mənfi 4x üstə gəl 5, y bərabərdir, mənfi 6x minus 1. İndi bunları quraq. İndi fikir verir, bura y-dir. Mövzunun dərin izahını əvvəlki izahlarda vermişəm mən, ona görə yenə deyirəm, vermirəm, buradan yazıram. Mənfi 4x deyirsə, mən 2-4-dən keçirəcəm haradasa. Düzdür, bu mənfidir. Və 5 vahid yuxarıdan, 5 vahid yuxarıdan. Buradan. Aydındır. Mənfi 6x deyir. Yəni, belə keçirəcəm, ancaq bir vahid aşağıdan. Belə bir şey. Aydın oldu. Çətin deyil. İndi gələk mövzunun izahına. Mövzunu daha yaxşı başa düşəcəksən. Sual 1. Deyir, bu funksiyası verilmişdir. Cədvəldə verilənlərə görə A, B-ni tap. X-in yerində deyir, 5 verilibsə, Y-ın qiymətini tapaq. X-in yerində... Yəni, bu mənim əlim bura niyə deyir? X-in yerində 5 verib. Tövbə ya Rəbbim. X-in yerində 5 veribsə, bax, gətirir burada X-in yerinə 5 qoysam. 3 dəfə 5, 15. 15-dən 2 çıxaram. 15 çıxılsın 2. 13 eləyər. Deməli, Y-ı aldım 13. Y-ın yerində A deyir. Bura aldım 13. Sonra deyir ki, Y-ın yerində 4 qoy. İndi Y-ın yerində 4 qoy. Mən eləyim, ay Allah, ya Rəbbim. Bunu necə eləyim, görən əlim dəyməsin. Sonra deyir ki, Y-ın yerində 4 qoy. Y-ın yerində 4 qoy deyirsə, yazaram 3X. Çıxılsın 2, bax bu. Bərabər y-ın yerinə 4 qoyuram. Burada yazmadım, bərabərliyi bu tərəfdə yazdım. Buradan 3x bərabərdir, 4-ün üstünə 2, 6. X də bərabərdir 2. Tapdım, b-ni 2. Deyir, a üstə gəl, b cəmini tap. 13 üstə gəl, 2, 15. Aydındır. Gəlirəm 3-cü suala. Nöqtələrindən hansı bu funksiyasının qrafik üzərindədir? Mən demişdim ki, hər hansı bir funksiya cütü verilirsə, birincisi x-dir, ikincisi y-dir. Birincisi x, ikincisi y-dir. Bu funksiyanın qrafik üzərində də o deməkdi ki, x-in yerinə 1 verəndə y-ı 3 alınmalıdır. İndi yoxlayaq. X-in yerinə 1 qoyaq burada. X-in yerinə 1 qoysam, y-ın yerinə 3 qoyanda 5 alınır cavab. 2 dəfə 1, 2, 3 dəfə 3, 9. 9-un üstündə 2 gələndə 11 edir, axı 5 alınmadı. Deməli, bu funksiyanın üzərində deyil. Aydındır, 5 alınmalıdır cavab. Düzdür? İndi x-in yerində 0 qoyaq, y-ın yerində mənfi 1. 0-ı 2-yə vursam 0, mənfi 3-ü mənfi 1-ə vursam mənfi 3. 0-dan 3 çıxanda mənfi 3, bu da deyil, hə? İndi x-in yerində 1 qoydum, y-ın yerində mənfi 1 qoyaq. 2 dəfə 1, 2, 3-ü mənfi 1-ə vuranda mənfi 3. 2-dən 3 çıxanda mənfi 1, bu da deyil, hə? 4 qoysam. Burada mən bunları sileyim, mənə mani olur.
4 koysam. X'in yerine 4 koyanda Y'in yerinde mənfi 1. 4 dəfə 2, 8. 3'ü mənfi 1'e vuranda mənfi 3 eləyir. 8'dən 3 çıxanda 5 eləyir. Bir şey yok bu. 4 mənfi 1. 5 elədi cavab. Aydın oldu. Çətin deyil. Yaxşı, gəlirəm növbəti suala. Deyir, nöqtələrdən hansı bu funksiyanın qrafikinə aiddir? 5 nömrəli. Yenə qoyacaqsan, x-in yerində 5 qoyacaqsan, y-in yerində 3 qoyacaqsan, görəcəksən cavab 10 eləyir. Baxaq, x-in yerində 5 qoyaq, y-in yerində 3. 0,2-ni 5-ə vursan 1 eləyər, 3-ü 3-ə vuranda 9, 1-dən 9 çıxanda mənfi 8 eləyir. 10 eləmədi, bu deyil. İndi bir dəqiqə cavaba baxım hansıdır. 1, 1, 27, bu da deyil. 5 dəfə 1, hə bu da cavab, D variantı. Niyə görə deyildi? 0,2-ni x-in yerinə 5 qoyursan, y-in yerinə mənfi 3 qoyursan. 0,2-ni 5-ə vuranda 1 eləyir. Mənfi 3-ü mənfi 3-ə vuranda müsbət 9 eləyir. 9-un üstünə 1, 10 elədi. Bu da 10-dur. Cavab deyil. Aydındır. 7 nömrəli suala baxaq. Deyir ki, 3x-10y bərabər 74 tənliyinin qrafik üzərində götürülmüş nöqtənin apsisi. Apsis. Yazıram. Apsis. X oxudu. Ordinatı isə Y oxu sayılır. Apsis neçədir? 28. X-in yerində 28 yazdırmaq istəyir. X-in yerində 28 yazdırsa, 3 vurulsun 28, minus 10Y bərabərdir, 74 olar. Hə? Buradan da 10Y bərabərdir. 3 dəfə 28 neçə eləyir? 4, 84. 84-dən bu 74-ü çıxsam. 10, 10Y-ı da, 10-u da 10-a bölsəm, Y-ımız 1 oldu. Sadədir, görürsən suallar. Apsisi 28 oldu, demək ki, x-in yerində 28 qoy, y-ı tap. Aydın oldu. Apsis. Yəni, ordinatı 21-dirsə idi, y-ın yerində qoyacaqdın. Aydındır. Yaxşı, gələk növbəti suala. Va, indi bu funksiyanın qrafiki hansı olar? Bayaq dediklərindəndir. Hansı variant olar? Mənfi 2-dən keçirdəm. Mənfi 2-dən, bəli, B variantı. Niyə görə? Çünki x-i müsbətdir. Müsbət olduğuna görə bu tərəflərdən keçəcək. Müsbət olunda belə bir şey keçir. 2 vahiddə aşağıdan deyir 2. Aydın oldu. Arada təkləyi o cütü evdə yazarsan. İndi buna baxaq 11-ə. Təsvir olunmuş düz xətt hansı funksiyanın qrafikidir? İndi təsvir olunmuş düz xəttə baxaq. X-in yerində deyil 3 qoyanda y-ı da 3 alınıb. X-in yerində 3 qoysam, bax burada x-in yerində 3 qoysam, 3-ün üstünə 3 y-ı neçə alınır? 6. Deməli bu deyil, hə? X-in yerində burada 3 qoysam, y-ımız mənfi 3 alınar. Deməli bu da deyil. Cavab elə bu eləyəcək. X-in yerinə 3 qoyanda y-ı da 3 eləyir. Şo. Aydın oldu. Bu da sadə bir sualdır. Getdik. Burada da eyni şeydir. B-nin hansı 13-ə baxaq. B-nin hansı qiymətində funksiyanın qrafiki koordinat başlanğıcından keçir? Yadda saxla. İxtiyari bir funksiya o zaman koordinat başlanğıcından keçir ki, yəni buradan keçir demək istəyir. O zaman buradan keçir ki, bunun bu B-si olmasın. Yəni, misal belə olsun, y bərabərdir x, y bərabərdir mənfi 4x. Niyə yazmadın? Mənfi 4x. Y bərabərdir 7x. Plus minus nəyəsə olmasın bunun. Yəni, B 0 olanda funksiya koordinat başlanğıcından keçər. Aydın oldu, qaydalarda demişəm bunu. Hansı düz xətt ordinat oxuna paraleldir? Bax, bax, ordinat oxu. Bax, bu bizim koordinat sistemidir. Ordinat oxu y-dır, apsis oxu x-dır. Ordinat oxuna paralel deyil. Buna paralel ya belə çəkə bilərəm, düzdür ya da belə çəkə bilərəm. Yəni, funksiyanın x-i var. X-i olmalıdır, y-i olmamalıdır. X-i olan hansıdır? Mənfi 3. X-i var. Mənfi 3 nöqtəsi bu deyil. Bax, çəkdim. Ordinata paraleldir. Bildim. Aydın oldu. Məsələn, bax, belə bir şey deyim sənə. Bax, belə bir şey deyim. Y bərabərdir 7 düz xəttin qurum. Y bərabərdir mənfi 8 düz xəttin qururam. Bunları qaydada izah eləmişəm. Y bərabərdir 7 deyirsə bu nöqtədir, hə? X-i yoxdur, axı başqa bir şey yoxdur. Bir şey bunu çəkirəm. Apsis oxuna paralel oldu. Deməli, Y olan nöqtə apsis oxuna bərabər, paraleldir. Məsələn, X bərabərdir 3 düz xətti. Çəksəm, 3 düz xəttin. Bu, Y-a paraleldir. Aydın oldu. Yaxşı, gələk növbəti suala. 17 nömrəli sualda deyilir ki, Y bərabərdir 7X üstə gəl 21 düz xəttinin OX oxu ilə kəsişmə nöqtəsi. Funksiya yadda saxlayırıq. X oxu ilə kəsişibsə, bunun y-ı 0 olur həmişə. Əgər y-ı oxu ilə kəsişsəydi, x-ı 0 olacaqdı. Hansı oxla kəsişibsə, digəri 0 olur. Bax, x oxuna kəsişib deyir də, hə? Y-ın yerinə 0 qoymaq lazımdır. Y-ın yerinə 0 qoysam, 7x üstə gəlinsin 21, bərabər olar 0-a. 0-dan 21 çıxaram, 7x bərabərdir mənfi 21, mənfi 21-i də 7-yə bölsəm, mənfi 3 olar. Mənfi 3. Cavab B yox. Burada hə, cavab B, ay sağ ol. X mənfi 3, Y 0 yazmışdım onsuz da. Düzdür.
Deyir ki 19'da A parametrinin hansı qiymətində bu nöqtədən keçir. Ümumiyyətlə hər hansı bir funksiya cütü verilsə, birincini x götürürsən, yenə deyirəm, ikincini y. X-in yerinə neçə qoyacağam? Mənfi 3, y-in yerində 0. Yazacağam mənfi 3 a-ya vuracağam. Olacaq mənfi 3 a. Çıxılsın a kənan. Üstə gəlinsin 4. Bərabər 0 olacaq. 0-ı gətirdim bura. Mənfi 3 a, mənfi a. Mənfi 4-dən a. Bərabərdir. 0-dan 4 çıxanda mənfi 4 olar. Mənfi 4-ü də mənfi 4-ə bölsəm, a neçə olar? 1. Vəsio. Aydın oldu? Funksiyanın qrafiki hansı rübdə yerləşər? Y bərabərdir k bölünsün x funksiyasının qrafiki tərs funksiyadır. Bax belədir. Müsbətdir də bu. Deyir müsbət olsun. Müsbət olanda funksiya 1 3-dən keçir. Bax belə. Bu funksiyanın qrafiki belədir. K böyükdür 0 olanda 2 dənə çəkilir yəni. Amma mənfi olanda 2 4-dən keçər. Deməli müsbət deyirsə 1 3-dən keçir. Mənfi desəydi 2 4. Aydın oldu? Yox. Bax. Y bərabərdir k bölünsün x funksiyasının qrafiki ilə danışır. Y bərabər k bölünsün x funksiyasının qrafiki belə bir şeydir. Baba, baba, belə. K müsbətdirsə. Mənfidirsə, məsələn, y bərabərdir mənfi k bölünsün x. Funksiyanın qrafiki belə keçir. Baba, buradan. Bildim. Aydın oldu. Bura birinci rübdür, bura da üçüncü rübdür. Bizə deyir ki, müsbətdir. Yaxşı. Gələk növbəti suala. Bu keçdi. 20. Hə, funksiyasının sıfırları tap. İstənilən bir funksiyanın sıfırını tap o deməkdir ki, həmin funksiyanı bərabərdir sıfır ilə həll elə. Yazıram 3-də 1, x minus 20, bərabərdir 0-a hə, kənan. Buradan 3-də 1, x bərabərdir 0-ın üstünə 20, 20. X də bərabərdir 20-ni 1-ə bölüb 3-ə vuraram, yəni 60. Aydın oldu? Bu funksiya y bərabər 9 funksiyasıdır. Bunun sıfırı yoxdur. Funksiyanın sıfırı o deməkdir ki, yəni x oxunu hansı nöqtədə kəsir? X oxunun kəsmə nöqtəsidir. Y bərabər 9 düz xətti bu idi də, fikir verir. Bax. Koordinat sistemidir. Y bərabər 9 düz xətti. Budur da, hə? Bu da x oxudur, bu da y oxudur. Bu y bərabər 9 düz xətti. X-i kəsir. Kəsmir də, düzdürmə. X buradadır. X oxunu kəsmir. Bu buradadır, hə? Kəsmirsə, bu funksiyanın sıfırı nədir? Yoxdur. Məsələn, belə bir dənə koordinatdır. Bura y-dir, bu x-dir. Belə bir qrafik çəkmişəm. Deyirəm, bu funksiyanın neçədən sıfırı var? Yox. Kəsə bax x oxunu. Neçə nöqtədə? 1, 2, 3 dənə nöqtədə. Deməli, 3 dənə sıfırı var. Aydındır. Bax, x oxunu. Burada kəsib bu x-i. Yox, deməli, yoxdur bunun sıfırı. Bir dənə burada olsa, burada eyni şeydir. Eyni şeydir, fərqi yoxdur. Belə də olsa, yox idi. Amma əsas bir dənə bu xətti kəsməyə idi. Aydındır. Yaxşı. Gəlirəm. Aha, 25 nömrəli sual. Y bərabərdir funksiyasının qrafiki. Yenə bu funksiya götür verilibsə, x-in yerində bunu götürürəm, y-in yerində bunu. Y-in yerinə nə götürəcəm? Mənfi 3-də 1 götürürəm. Yazıram, mənfi 3-də 1 bərabərdir. K bölünsün. X-in yerində burada nə götürürəm? K kvadratı, hə? Yazdım. Bunlar ixtisar gedər. Qalar mənfi 3-də 1 bərabərdir. 1 bölünsün K. Sürətlər bərabərdirsə, K-lar da bərabər olmalıdır. Deməli, K-mız mənfi 3-dür, birlərə baxmasam. Aydın oldu? Mənfi. 27 nömrəli sual düşmüş suallardır buraxılışa. Deyir ki, hansı funksiyanın təyin oblastı 3-dən başqa bütün ədədlər çoxluğudur? Təyin oblastı görürsən, məxrəcdən danışır. Məxrəc nə ola bilməz? 0, ay sağ ol. Məxrəc 0 ola bilməz, çünki 0-a bölmək yoxdur. Mən hansında aparıb 3-ü yerinə qoysam 0 eləyər? Birinci də x surətdədir. Bir problem yoxdur bununla bağlı. X istənilən qiyməti alır. İkinci də məxrəcdə var. Y-də var. Həm B-də var, həm Y-də. Bunda da x məxrəcdə deyil. Surətdə də nə versən, versən problemi yoxdur. Burada da nə versən problemi yoxdur. Qalır bunların ikisi. 3-ü verim. 3-ün kvadratı 9 eləyir. 9-dan 9 çıxanda 0 eləyir. Olmaz vermək. Bu 3-ü almır. Amma mənfi 3-ü də almır. Çünki mənfi 3-ün də kvadratı müsbət 9 eləyir. 9-dan 9 çıxanda 0 eləyər. Elədir. Bu həm 3 almır, amma həm mənfi 3-ü. Bizə deyir ki, təkcə 3 almasın. Bura 3 qoysam, 2 dəfə 3, 6. 6-dan 6 çıxanda 0. Bu təkcə 3 almır. Amma mənfi 3 qoyanda məxrəc mənfi 12 olur, bu mənfi 3 alır. Aydın oldu? Bir dənə mənfi 3 almadı bu. Müsbət 3 almadı. Aydındır? Funksiyalardan hansı xətti funksiyadır? Xətti funksiya o deməkdir ki, x məxrəcə düşməməlidir. X modulda olmamalıdır. X-in kvadratı olmamalıdır. 1 bölünsün x məxrəcə düşməməlidir. Bax burada x məxrəcə düşüb olmaz. Burada x məxrəcə düşüb olmaz. X məxrəcdə x məxrəcə, burada amma x məxrəcə düşməyib. Deməli xətti funksiyadır. Aydın oldu? 31. Funksiya bax 1 3-dən keçir. Bax 1 3-cü rübdən. Funksiya 1 3-cü rübdən keçirsə, bunun k-sı müsbət idi. Düzdür? K-sı 0-dan böyük olardı. Və müsbət istiqamətdən kəsib.
Deməli müsbət istiqamətdə kəsibsə B-miz də sıfırdan böyükdür. Bu deyil, yox. K böyükdür, B də böyükdür. Hansı da D variantı. Aydın oldu. Ha, bu 32 biraz tangensizə də bağlıyır söhbəti. Qrafikə görə xəttə asılığı təyin elə. Burdakı bucaq əmsalından söhbət gedir. Bucaq əmsalı da K-dır. K-mız da tangens alfa ilə təyin olunur. Bir dənə qapını bağlayır. K-mız da tangens alfa ilə təyin olunur. Bu biraz səni qorxuzdurmasın. Qorxuzduracaq daha doğrusu. Əslində bu bunu başa düşməsən də olar. Bu düşməyəcək, belə deyim sənə. Bu 11-lər onlar qulaq alsın. Tangens alfa. Bu da tangens 120 dərəcədən söhbət gedir. Tangens 120 dərəcənin dəyişimi necə idi uşaqlar? 90 üstə gəlinsin 30 idi də elə deyil. Tangens 90-da bunu trigonometriyan bilən uşaqlar qulaq alsın. O mövzuya bağlanılır. Tangens 90 dərəcədə oxşar adına çevrilir. Kotangensə ikinci rübdür. Mənfidir tangens 30 dərəcə. Bu da deyil mənfi kökdə 3. Bunu mənfi kökdə 3 yazdımsa, koordinat başlanğıcından keçir. Y bərabərdir mənfi kökdə 3 x olar. Ay, tutdu. Canım, bu sənə aid deyil olsun da. O stöv, K-nın hansı qiymətində yenə buradan keçir. Yenə eyni şeydir. Fikir ver, X-in yerində qoyacam. Bax, X-in yerində mənfi 3 qoyacam, Y-7 alınar. Y-in yerində mənfi 7 qoyuram. Mənfi 7 bərabərdir. K çıxılsın 2, bölünsün. X-in yerində neçə qoyacam? Mənfi 3, hə? Tənasub kimi vursam, K minus 2 bərabər olar. Mənfi 7-ni mənfi 3-ə vuranda 21-ə. K da bərabərdir. 21-in üstündə 2 gələndə 23. Aydındır. Hə, 35-də. 35-i uca həll eləmək lazımdır. Deyir, bucaq əmsalı mənfi 0,4. Bucaq əmsalı K-dır. Deyir, K-mız 0,4-dür. K-mızı verib bizə. Bucaq əmsalı yadda saxla ki, K-dır. K-mız 0,4-dür özdə mənfisi ilə. Mənfi 2,5, 2,6 nöqtəsindən keçir. Mənfi 2,5, 2,6 nöqtəsindən keçir, deyir. K-mız da mənfidir. Bu düz xəttin tənliyini qurmaq lazımdır. Düz xəttin tənliyi, bayaqlar dedik ki, Y bərabərdir. KX üstə gəlinsin, B şəklində yazılır. K-nın yerində yazıram. K-nın yerində. Bax, fikir verir. K-nın yerində mənfi 0,4 yazacağım. Bu X-dir, bu Y-dir. Hə? X-in yerində yazacağım. Mənfi 2,5. Y-in yerində 2,6 yazacağım. B-ni tapacağım buradan. İndi yazıram. Mənfi 0,4 vurulsun, mənfi 2,5 üstə gəlinsin, B bərabərdir 2,6-ya. Düzdür mü? Bu 2,5-i 0,4-ü 2,5-ə vursam neçə eləyər? 1. 1 eləyir də eləmir. Bu eləyəcək müsbət 1 üstə gəlinsin, B bərabərdir 2,6. Buradan B də bərabərdir 2,6-dan 1 çıxanda 1,6 eləyir. Funksiya yazıram. Y bərabərdir. K-mızı mənfi 0,4 verilmişdi. Uca Y-i qısa dəymirəm. B-nin qiymətini üstə gəl 1,6. Tarı getdi. Funksiya verilirsə, gətirib yerinə qoyub həll edirsən. Mənfi 0,4 X üstə gəl 1,6. S variantı. Düzdür Kənan. 36 asandı, 37 bayaqkidir. 38-də deyir ki, apsis ordinatına bərabər olan nöqtə. Apsis ordinatına bərabər olduğu deməkdir ki, x bərabərdir y. X-in yerində və yaxud y-in yerində x götürək. Burada x-in y-in yerində x götürsəm nə alaram? Bax alaram x bərabərdir 5/3 x üstə gəl 4. X-dan 5/3 x çıxanda 5/2 x eləyə bərabərdir 4-ə, hə? Burdan x-i necə taparam? 4-ü 2-yə bölərəm. 2, 2-ni 5-ə vuraram 10. Vəsio. Deyir, bulan cəmini tap, deyir. X da 10-dur, Y da 10-dur. Çünki bir-birinə bərabər verib 20. Bu belə. Gələk buna. Bir axlar dedik, bu 1 bölünsün X-dir, tərs funksiya. Hə? Sonra, bunlar 1-3-dən keçibsə, müsbətdir bu. K-lar, B-lər də mənfidir. Düzdür, K müsbət, B mənfi. Bunlar buradan keçibsə, mənfilərdir, B, obrisi müsbətdir. Bunlar sadədir. Yaxşı, A-nın hansı qiymətində bu bir cüt tənliyin həllidir. Yenə funksiya verilibsə Kənan, bu X-dir, bu Y-dir. X-in yerində mənfi 1 qoyaram, Y-in yerində mənfi 8. Mənfi 1-i A-ya vuraram, mənfi A, bu mənfi ilə bu mənfi üstə gəl 8, bərabərdir 4. Mənfi A bərabərdir 4-dən 8 çıxaram, mənfi 4. Hər ikisi mənfidirsə A-mız müsbət 4. Aydındır, bu da getdi. A-nın hansı bu heç? 46. Funksiyasının qrafiki apsis oxunu bu nöqtədə kəsir. Yenə bu x-in yerində qoyacam, bu y-in yerində, hə? X-in yerində qoyub nə alaram? A üstə gəlinsin, 1 vurulsun, x-in yerində mənfi 2, üstə gəlinsin,
A minus 1 beraber de 0. Bunu həll eləyirəm. Mənfi 2-ni A'ya vuraram. Mənfi 2 A. Mənfi 2-ni 1-ə vuraram. Mənfi 2. Üstə gəl A. Çıx 1 beraber de 0. Mənfi 2 A'nın üstünə A gələrəm. Mənfi A. Harada yazın? Mənfi A. Mənfi 2, mənfi 1. Mənfi 3 bu tərəfə keçirərəm. Müsbət 3. A da beraber de mənfi 3 qiymətdə. Mənfini verdim bu üçün qabağını. Harada funksiya cütü verilib x, y-nin yerinə qoyub A'nı tapırsan. Aydındır. Bu 48-ə diqqətlə qulaq asırsan. Y bərabərdir kx üstə gəl b verilib 3 1 nöqtəsi. Funksiya y oxunu kəsibsə. Bax y oxunu kəsibsə. Y-nin verib 3. İkincini yazdım. X-i 0-dır bayaq dedik. Y oxunu kəsibsə x-i 0-dır. Burada x oxunu kəsibsə x-i 1-dirsə y-ni neçədir? Aha, indi bir yerinə qoyacağam. Funksiya 3 vahid yuxarıdan keçibsə bunun b-si 3 deyil avtomatik. B-nin yerinə yazdım 3. Bayaqlar belə yazmışdı. Bu ucu həlləmirəm. Gəlirəm buna. X-in yerində 1 götürərəm. Y-nin yerində 0. Olar, y-nin yerində 0 götürsəm, 0 bərabərdir. K vurulsun 1, üstə gəl 3. Buradan K-nı 1-ə vursam, K, 0-dan 3 çıxaram, mənfi 3. K-nı mənfi 3 almışam, B-ni də müsbət 3. Düzdür? Yerinə qoyaram, mənfi 3 çıxılsın, 2 vurulsun 3. Bu da eləyər, mənfi 3 çıxılsın 6, mənfi 9. Aydın oldu. Yaxşı, buna deyir, burada bax, ədədləri dəyişik verib. Mən ümumiyyətlə funksiyanın qrafikini göstər deyirsə, y-ı tapmalıyam buradan. Y bərabərdir. 4 minus 2x olar. X-in əmsalı nədir Kənan? Mənfi. Mənfisə bu 2, 4-dən belə bir şey keçəcək. Hə? Amma 4 müsbət olduğuna görə 4 vahid yuxarıdan. 4 vahid yuxarıdan və belə bir şey. Aydındır. Bunlar heç. Hə, buna baxaq. 53-ə. Funksiyasının qrafiki absis oxunu A. Yəni A 0 nöqtəsi deyirsə, yenə x, y-dir. X-in yerində A götürəcəm, Y-in yerində 0. Onda yazacağım, mənfi A bölünsün 3, üstə gəl 2 bərabərdir 0. Bu da eləyər, mənfi A bölü 3 bərabərdir mənfi 2-yə. Mənfi 2-ni, bu mənfilər müsbət olar, 2-ni 3-ə vuraram, A 6. Kənan, A-nı 6 tapmışam, yazdım. İndi buna baxıram. Burada da bu X-dir, bu Y-dir, elə deyil. X-in yerində 0 götürsəm, hamısı gedər 0-a. 0 üstə gəlinsin 2, bərabərdir, Y-in yerində B götürərəm. Onda belə çıxır ki, B-miz 2-dir, hə? 6 üstə gəl 2, bu da 8. Bunu soruşur. Bu da 55-dir bayaqkindəndir. Bir izah edirəm 55-i. Funksiya 4 vahid yuxarıdan keçib. Deməli, B-mizin yerində 4 durur. Gəlirəm buna. X-i 2 nöqtədə kəsibsə, bunun Y-i 0-dır, hə? Gətirib X-in yerində 2 qoysam, K vurulsun 2, üstə gəl 4. Y-in yerində 0 qoydum, bərabərdir 0. Buradan 2K bərabərdir, 0-dan 4 çıxaram, mənfi 4. K da bərabərdir, mənfi 2. Aydındır? Alo? Hə? Aha, yaxşı. Yaxşı, yaxşı. Deməli, A parametrinin neçə tam qiymətində funksiyasının qrafiki orduna toxunu mənfi hissədə kəsir. Fikir ver, bu nə deməkdir? Bu maraqlı sualdır. Bir dənə funksiyanın qrafikidir, Kənan. Orduna toxu Y qoxudur, hə? Y qoxunun mənfi hissəsi buradır da. Mənfi hissəsi, bax, belə olmalıdır da. Yəni, Y bərabərdir 3X minus 5. Yəni, bu çıx 5 olmalıdır ki, bu aşağıdan geçsin. İndi mənim funksiyamı necə verilib? Fikir ver. 2AX üstə gəlinsin. Mənim funksiyam verilib 2AX. Burada qələm rəngini dəyişim. Y bərabərdir 2AX üstə gəlinsin. Buradan açardığı gələk səhifəm. 3A kvadratı minus 14. Minus 14, hə? Bax, bu x-miz var. X-dan başqa hamısı mənfi olmalıdır ki, bu. Mən funksiyam aşağıdan keçsin. Elə deyil. Onda yazaram 3A kvadratı minus 14, kiçikdir 0 olmalıdır. Mənfi olmalıdır da bu, sərbəst həddim. Sərbəst həddə budur, x olmayan. Kiçikdir 0 olmalıdır. Buradan yazaram 3A kvadratı kiçikdir mənfi 14-dən. A kvadratı da kiçikdir. Mənfi 14-ü bölərəm, mənfi 14 yox, müsbət 14. 14-ü bölərəm 3-ə, hə? Burada A kvadratıdır, baxaq. Hə, burada 14-ü qabağın yarısında yanında A yazmamışam. Deyirəm, məsələ səhv çıxır. Burada A yazmamışam. 14-ün yanında A. Kiçikdir 0 oldu. A-nı mötərizə xaricinə çıxardaram. İnanmıram, bu sual 9-da düşər. Onlar 3A çıxılsın 14. Kiçikdir 0. Hasil 0-dirsə, vurular ayrı-ayrılığında 0 olmalıdır. A-mız 0-a bərabər olar, bu da 0. 3A çıxılsın 14 0-dirsə, A-mız 14-ü 3-ə bölsə neçə edir? 4 tam, 3-də 2. Ədəd oxu çəkərəm, 0-ı qeyd edirəm, bərabərsizliklər mövzusu. 4 tam, 3-də 2-ni qeyd edirəm, intervaldan qiymətlər verirəm. Məsələn, buradan 3. 3 versəm 9, bu da mənfidir. Müsbət, müsbət, düzdürmü?
İndi bizə deyir ki, mənfi olan aralığı tap. Sıfırdan kiçik aralığı, düzdür? Sıfırdan kiçik aralıqsa buradır. Sıfırdan bu aralıqda hansı qiymətlər alır? 1-i, 2-ni, 3-ü və 4-ü. Sıfırdan 4 arasında. Mənə nə deyirdi? A'nın neçə tam qiymətində? Neçə dənə tam qiymət oldu A'nın? 4 dənə. 1, 2, 3, 4. Aydın oldu. Yaxşı. Gələk bula. Bu 58-ə elə-belə bir şeydir, bax. Sadə bir şey. Deyir ki, funksiyaların qrafiki üçün bu koordinat başlanğıcından keçmir. Fikir verir birincisi. Niyə görə? Çünki bunun yanında plus minus heç nə yoxdur. Koordinat başlanğıcından keçəcək. Aydındır. Birinci için yazacağım B. İkincisi. Deyə bilərəm, x-a 0 versəm, y-ımız mənfi 6 olar. Var elə bir şey? Yox. X-a 0 versəm olmur. Bu funksiyanın qrafikinə baxaq 3x minus 6-ya. 3x müsbətdir, 6 vahiddə aşağıdan. Yəni, funksiya 1, 3 və 4-dən keçəcək. İkinciyə S-yə qədər. Burada Y-a 0 versəm, mənfi 6-nı mənfi 2-yə bölsəm, 3 eləyər. Bu da Y. Bunlar hamısı asandıdır, bir axıqda deyilərimdir. Gələk buna. Düz xəttin bucaq əmsalını tap, deyir 64-də. 64. Bu X-dir, Kənan. Bu Y-dir, deyəsən, bu izahləyə bilməyəcək. Alo. Hə. Yaxşı. A-nın yerində, Kənan. Fikir ver, A'nın yerində mənfi 7 götürürəm. Olur mənfi 7 A, üstə gəlinsin 5, bunu sonra izah edeyim. Deməli, bunu ardım. X-in yerində mənfi 7 qoyuram, Y-in yerində 4. Onda X-in yerində mənfi 7 qoysam, Y-in yerində 4 qoysam, mənfi 7-ni A-ya vuraram, mənfi 7 A, 5-i 4-ə vuraram. Qoy, belə yazsam, başa düşməyəcəksin sonra. Bu da eləyəcək, mənfi 7 A bərabərdir. 41-dən çıxaram bu 20-ni, hə? 5 dəfə 4-ü. Mənfi 7 A bərabər eləyər. 41-dən 20-in çıxanda 21. A da bərabərdir 21-i mənfi 7-yə böləndə mənfi 3 eləyir. Mən A-nı tapmışam. Məndən düz xəttin bucaq əmsalını soruşur. Düz xəttin bucaq əmsalı isə K-dır. K-nı soruşur. Bunun üçün nə edirəm? A-nın yerində yazıram. Mənfi 3, X, üstə gəl 5 Y, bərabərdir 41-dir də Kənan, hə? Ucu düz xəttin bucaq əmsalından danışırsa, mən Y-ı tapmalıyam. Buradan 5 Y bərabərdir 41 üstə gəlinsin 3X-a. 3x-ı keçirdim bu tərəfə. Y-ı tapanda 41 üstə gəlinsin, 3x bölünsün 5 olar, hə? Mənim bucaq əmsalım o deməkdir ki, x-in əmsalı burada 3 deyil, 5-də 3-dür. Deməli, k 5-də 3 olar. Aydın oldu, yəni 0,6 və yaxud. Aydın oldu, nə demək istədiyim? İndi bunu necə silək? Deyəsən, tam silmək yoxdur. Bir azca səbir eləsəz, 66-ını yazaq. 66 maraqlıdır. Ən maraqlı sual burada deyəsən 66 idi. Yaxşı, baxaq. Deyir ki, 66-da. Ay, sildiyimi geri gətirdim. 66-da. Deyir ki, bu funksiyasının qrafiki yalnız 1-2 cürübdə yerləşir. Bax, sənə bir söz deyim, Kənan. Funksiyada verilib. Funksiya deyir, qrafiki yalnız 1-dən 2-də yerləşsin. Funksiyanın qrafiki yalnız 1-2-də necə yerləşə bilər? Belə yerləşə bilər də. Deməli, bunun x-i olmasın. X-i 0 olsa, bura Y-ın nöqtəsi, delə deyil. X-i 0 olsa, deyərik ki, funksiyanın qrafiki 1-2-də yerləşir. Buradakı bu X-i, bu X-i 0 eləyib həll eləyərəm. X-in əmsallıqda bu. Götürərəm, yazaram, A-nın kvadratı minus 10A, üstə gəl 16, bərabər 16 nəyə? 0-a. Tənliyin də kökləri V-7-dən. Biri 8-dir, biri də ki, 2-dir. Niyə görə? 8-i 2-yə vursam, 16 eləyər. 8-in üstündə 2 gələndə bunun əks işarəsi müsbət 10. Amma bəs hansını götürüm? 8-i götürüm, yoxsa 2-ni götürüm? İndi fikir ver. 8-i gətirib burada A-nın yerinə qoysam, 9 çıxılsın, 8-in kvadratı 64 olar mənfi. Onda mənim funksiyam, belə olar. Buradan keçər, aşağıdan. Amma mən 3-4-dən keçər. Aydındır. Mənə deyir ki, buradan keçsin, 1-2-dən keçsin. 1-2-dən keçilməsi üçün bu müsbət olmalıdır. Yəni, A-nın yerində 2 qoymalıyam. 9-dan 2-in kvadratını çıxanda 4 müsbət eləyər. Yəni, buradan keçər. 8 ödəmir bunu, 2 ödəyir. Aydın oldu. Deməli, xətti tənlikdən bu qədər.